sən səsinə baxırsız. 100 manat borca görə bütün qışı soyuqda qalıblar. Qazı aylardır kəsiblər. Borcu ödəmək isə onlara yuxu kimi gəlir. İşıq da eyni səbəbdən kəsilib. Qonşu bir müddətlik kənara gedib sayğacını işlədirlər. Onun sayəsində işıqda otururlar. Saatlı rayonunun Qaranuru kəndində yaşayan Seymur Əlməmmədov 3 nəfərdən ibarət ailəsini dolandıra bilmir. Deyir ki, uşağının 5 yaşı olacaq, amma hələ də nə meyvə, nə də ət yiyib. Keçən alaq vaxtı, pambıq alaq vaxtı biri xahiş elədi mən, narkotiki bilmirdim ki, narkotik nədir, sumka var, get gör, çıxdı, tutdular məni. Getdim, analizat verdim. Həmin adam tutdular, getdim, analizat Bakıya yolladılar, getdim, Məşləqədə analiz verdim, o əmbiyyən qanından çıxmadı. Tərtəmiz çıxdım. Burası da mənim əlimdə tutulduğuna görə. O bir adamı da bıraxıb. Bəli, bəli, mənim üstündədir. O, mənə ora yollayan adamı bıraxdılar, mənə saxladılar. Qıçma GPS-i vardılar. Dedilər ki, 30 km aralaşa bilmərsən. Nə adı Sabirabadın nədi keçə bilmirəm mən. Elə anca evdə, yəni kətdə, başqa yerə çıxa bilmirəm mən. Elə oturmuşam elə evimdə, iş olacaq, biri çağıracaq edib işləyəcəm, olmayacaq elə evdə. Bu günlərdə Sabirabada fəhləliyə etməyə gedən Seymur Əlməmmədova dərhal polisdən zəng gəlib və evə dönməsini bildiriblər. İşsizliyi ilə bağlı dəfələrlə müraciət etsə də heç bir xəbər yoxdur. Bu boyda Saatlı rayonu Qaranur kəndində bir dənə iş yerimiz yoxdur. Çöl olacaq, geyib işləyəcək, olmayacaq, evdə oturacaq, nisiyə alıb yiyəcək, nisiyə alıb yiyəcək. Yəni bir iş yerimiz olar ki, o həmən nisiyə aldıqlarımızı da qaytaraq. Bütün bunlar azmış kimi həyat yoldaşının da müəyyən xəstəlikləri var. Əməliyyatdan yenicə çıxıb. Əvvəllər sosial yardım alsalar da, indi onu da verməkdən imtina edirlər. Beləliklə, yoldaşına lazım olan dərmanları da ala bilmir. Başlarına tökülən evinin bərpası ilə bağlı isə icra hakimiyyətinə dəfələrlə yollansa da, onlardan da xəbər çıxmır. İşçilər bizi qəbul elədi ki, narahat olmayın, gəlin sizə ərzinə qəbul eləyəcəm. İşinizi tez vaxtda həll olunacaq. Bir həftə 10 günə gələcək, icra kimi, ya komissar gələcək, ya da zəng olunacaq. Mən dedim ki, mənə zəng eləməsin, mənə nəyə mənə zəng eləyirlər. Gəlsinlər, yoxlasınlar, görsünlər, mən nə vəziyyətdə yaşayıram. İş yerim yox, gəlir yerim yox, pensiya almıram, sosial almıram. Deyim, sosial pensiyalılar hala şamı dolandıraram. Heç bir yerdən gəlirim yoxdur. Evdə uçur, yağış Allah böyür, başım vurub, əridib, tökülür hamısı yerə. Nil nəyəcək bir duvar qalıb. Saatlı rayon icra hakimiyyətindən Meydan TV-yə bildirilib ki, indi hökumətin sosial dəstək məqsədi ilə bir neçə layihəsi fəaliyyətdədir. Ancaq Seymur Əlməmmədov barəsində məhkumluq hökmü varsa, bu layihələrə qoşulması mümkün deyil. Məhkumluğu başa çatdıqdan sonra o, rayondan kənara çıxmadan da çörəyini qazana bilər. Məşğulluq mərkəzində işsiz kimi qeydiyyata düşsə, özünə məşğulluq proqramlarına cəlb olunur. Üstəlik, Dost İş Mərkəzinin dəstəyi ilə maaşlı işlərə cəlb oluna bilər. Hazırda isə o yalnız məhkumluğunun başa çatmasını gözləməlidir. Hacıqabulun Qarasu kəndinin iri və xırda buynuzlu heyvandarlıqla məşğul olan sakinləri deyir ki, rayonun icra başçısı Əhməd Muxtarov onlara kənd ərazisində təsərrüfatlarını saxlamağa imkan vermir. İcra başçısının mavini Nurbala Mirzəyev və kənd bələdiyyəsi İslam Hüseynov da vətəndaşlara təzyiq göstərir. Biz bu Qarasu cəmatının malın, heyvanın Qarasu kəndindən çıxardırlar, Hacıqabulun Qarasu kəndindən çıxardırlar. Çıxardanlarla birincisi Hacıqabul rayonu icra hakimiyyətinin başçısı Əhməd Muxtarovdur. Əhməd Muxtarov deyir ki, mən kimə istəyirəm bu torpağı verəcəm. Bəyəm Hacıqabul rayonunun Qarasu kəndi bələdiyyəsinə aid olan torpağı Hacıqabul rayonu icra hakimiyyətinin başçısı kimə istəyirəm verə bilər, yoxsa bu Qarasu kəndi cəmatınındır bu torpaqlar. Sakinlər deyir ki, adı çəkilən şəxslərin vətəndaşların qışlaq üçün istifadə etdikləri torpaq sahələrinə göz dikmələri səbəbsiz deyil. Həmin ərazilərdə hansısa məmur fermer təsərrüfatı qurub. Vətəndaşların istifadəsində olan torpaq sahələri isə həmin təsərrüfatın balansına verilib. Hətta vətəndaşların müqavilə müddəti bitməmiş torpaqların boşaldılması tələb olunur. Torpaqdan bu dəqiqədə anlamamayıb, özlərindən başqa heç kim istifadə eləmir. Öz başına torpaqdan istifadə qaydasına uyğun hərəkət eləmirlər. Məsələn, götürdə boşsan əkiblər. Yəni, sən ixtiyarında deyil, o torpaq icraatında deyil. Müqavilən olub vaxtı ilə, 15 illik. Müqavilən də vaxtı çoxdan qutarıb, ləv olub müqavilə, məhkəmə qərarı ilə. Sən o torpaqdan istifadə eləməyə arzu xan. Onların ixtiyarı yeni gəlsə, qanunla, yoxdur.
Zəngilandan məcburi köçkün olan Tapdıq Vəliyev anası ilə birgə hazırda Sabunçu rayonu ərazisində yaşayır. Vətəndaş deyir ki, mənzil şəraitləri olduqca acınacaqlı vəziyyətdədir. Vəziyyətlə bağlı dəfələrlə icra hakimiyyətinə, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə müraciət ediblər. Vətəndaşa bildiriblər ki, gəlib baxış keçəcək, amma nə gələn var, nə də gedən. Bura bizim evdir. Yəni qapıdan içəri yedik də bizim evdir. Əgər bunu ev demək olarsa. Həkimiz də bura alacaq. Bu bizim evə girişdir. Özünüzü görürsünüz. Evə girişdir. Bura bizim kuxna kimi istifadə elədiyimiz yerdir. Əgər buna kuxna demək olarsa, suyu, şəraiti zədir. Heç nə yoxdur. Tapdıq Vəliyev deyir ki, fəhləlikdən qazandığı 3-5 manat pulla qarınlarını güclə doyururlar. Əsas istəyi isə mənzil şəraitlərinin yaxşılaşdırılması istiqamətində ona köməkliyi edilməsidir. Evlə təmin edilməsələr də heç olmasa hazırda yaşadıqları evin təmirində onlara köməkliyi edilməsini xahiş edir. Yaşayışından bağlı Zəngilan İcra Hakimiyyətinin heç bir səlahiyyəti yoxdur. Onunca evlərin bölgüsü Qaçqınlar Komitəsi tərəfindən aparılır. Orada haranı köçürürlərsə, ora müraciət olunur da. Əgər pis vəziyyətdədirsə, yəni ki, yaşayış yeri pis vəziyyətdədirsə, Qaçqınlar Komitəsinin öz nümayəndələri var, sədrin özü qəbul edir, qəbul günləri var. Ərzə yatsın, geçsin, onları qəbula öz dərdin desin. Yəni, evlə bağlı bizim heç bir köməyimiz ona dəyə bilmir. Xətai rayonu Kislarod zavodu adlanan ərazidə yaşayan sakinlər antisanitar vəziyyətdən narazıdırlar. Aynisə Məmmədov adlı vətəndaş deyir ki, ətrafda zibili əlindən tərpənmək olmur. Qarşıdan yayın gəlişi isə sakinlərin gününü daha da qara edir. Çünki ağcıqanad və digər həşəratlar əlindən qapı pəncərələri bağlı saxlamaq məcburiyyətində qalırlar. Sakinlər deyir ki, ərazidə yaşayan bəzi sakinlər köçürülüb. Yerdə qalanların müraciətinə isə məhəl qoyan yoxdur. Bura Xətai rayonunun Kislarod zavodun ərazisində yaşayan qaçqınlar həm də yerli cəmaat yaşayır. Baxın, bu cəmaatın yaşayışına gəlib yar hissəsini köçürdüklər. Yar hissəsi də, bax, belə zibilliklər içərisində hələ mən yolu çəkmirəm. Bit, birə, qurbağa, ilbiz əlindən yer yoxdur. Baxın, hələ mən bunun bir hissəsini göstərirəm. Komitə tərəfindən həyata keçindirir o baxımda. Gördüm, mən elə kompetentli də deyiləm, elə çox məlumatlı da deyiləm ki, mən deyim, məlumat doğru düzgün olmalı. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə. Eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.